Vətən müharibəsi iştirakçısı polkovnik leytenant Şöhrət Namazov avtomobil qəzasında həlak olub. Milli Az-Qafqaz İnfo-ya istinadən xəbər verir ki, hadisə dünən Gəncədə baş verib. Axşam saat 22:00 radələrində Gəncə şəhəri Gülüstan qəsəbə sakini İsmayılov idarə etdiyi Kia markalı avtomobillə yolu keçən Məsəti qəsəbə sakini Şöhrət Namazovu vurub. Nəticədə piyada xəstəxanaya aparılarkən ölüb. Gəncə şəhər baş polis idarəsində araşdırma aparılır. Qeyd edək ki, Şöhrət Namazov 2016-cı il aprel döyüşlərinin və vətən müharibəsi iştirakçısı olub. Polkovnik leytenant rütbəsi daşıyan Şöhrət Namazov bu yaxınlarda ordudan ehtiyata buraxılmışdı.